Hər vaxtınız xeyir olsun. Əziz Azərbaycan türkləri, Türkiyə türkləri, İran türkləri, Afqanistan və Paxtistanda olan türklər və Asiyada, Asiya ölkələrində, Türkiyə Asiya'nın Türkiyə ölkələrində yaşayan türklər və bu ölkələrdə yaşayan Əzizli ehm qardaş və qohum millətlər, hamınıza salamlar olsun. Mən ə, təəssüf edirəm ki, vaxtım azdır, amma vacib məsələlər var. Mən bun, bunlar haqqında sistematikasızdır da olsa danışasıyam. Bunları bir sistem halına sala bilməyə vaxtım yoxdur, amma Bu, bu çox vacib şeylərdən danışacağam. Xahiş edirəm bu buna bulaq alsın. Sistematik az olsa da bu bunların içində sizə aid olan da çox güclü e, məlumatlar və suallar var. E, Ə ilk birinci danışaq. Ə e, Sayil Rəcəb Tayip Erdoğan və Dövlət Bahçəli Azərbaycana səfəri barədə mən bu barədə eşitdim və əvvəldə eşitmişdim ki, guya ki Türk məktəbi Şada açılışını elan edəcəklər. Göküşdə Türk məktəbi yaradılır və mən qətiyyən nə Sayın Rəcəb Toyiberdogana nə də Dövlət Bağçıliyə Şuşa getməyin əlehinə ona görə ki əvvəla türk məktəbləri birinci Bakıda lazımdır. Bakı Azərbaycan əhalisinin 4 milyonu Bakıdadır və Bakıda ə, çoxlu türk məktəbləri, yəni yüzlərlə açılmalıdır. Əgər ə, Azərbaycanın oğrubaşı sülalı hakimiyyəti satqı, rus satqınları olan, rus ajanları olan e, İlham Əliyevin başçılığı ilə elədi bu satqın dəstə, oğrubaşı dəstə əgər e, doğrudan da türklərə tərəf durursa, gör Azərbaycan da rus məktəblərini tamamilə ləğv eləsinlər. Bizə ruslar lazım deyil, ruslardan bizə ancaq pislik gəlib. Bə ruslara demək ki, bunların kulturası, rus rus kulturası nəsə bir şeydir. Siz on deyim ki, rus kulturası qətiyən onların lap böyük yazıçıları və sayranı nəzərlərsək, qətiyən Azərbaycan türk xalqının fəlsəfəsinə düz gəlmir və onlar elm və texnikada da Avropa və Amerikadan qat-qat daldırdılar. Rus hakimiyyətini siz götürsəniz, görərsiniz ki, daima İngilislər, fransızlardan ee Rusiya deməli batçı batçılıq edən krallar Rus çarları hamısının qarşığı var. İngilterə ilə və ıı, Fransa ilə və onlar heç öz rus dillərində danışmağa belə ıı, həqarətlə rus dilinə baxıblar. Heç çox rus dilinə danışmıblar. Rus çağıran çoxusu fransız ya ingilis dilində. Deməli ıı, ıı, saray dili oğlu o, o həmindirlər. Və belə bir saray ıı, Mən sizə bir sözlə deyim ki, rus dili, rusun mənası, Rusiyanın özünün mənası. Latin dilində rus kənd deməkdir. Bu kəndçilər ölkəsi deməkdir. Rusiya kəndçilər ölkəsi deməkdir. Əgər bu, bu dünya dünyada beynəxa qələmdə kəndlilər ölkəsi deməkdirsə və rus intelgentiyası, rus E, hakimiyyət heç vaxt öz dillərində danışmayıb fransız dilində danışırlarmışdsa bir-birilə biz nə üçün rus məktəbləri açmalıyıq nəyə görə və bu ruslar daima bizi istilədip və öldürüblər türkləri ümumiyyətlə türklərlə biz türkə böyük millət olduğuna görə türkçə ilə daimi mübarizə ediblər və türkləri qırıblar eləcə də biz qırmışıq onları geri gələndə Mogol Türkləri olan Batı Xan Çingiz Xan'ın nəvəsi 250 Rusiyanı əsarət altında saxlayır və nə istəyib eləyir. Və ruslar deməli ona qarşı çıxan rusların hamısını məhv eləyib, qırıblar. Mən deməyim odur ki, onların və biz Türklərin tarixi düşmənçiliyi var. Və ə, ona görə də onlardan bizə xeyir gəlməz onların dilində 400 məktəb var Azərbaycan da 400 orta məktəbəsə fikir verisiz nə böyük quvvə quvvə ilə o bu yaltaq alçaq İlham Əliyev oğrubaşı rus necə rus ajandıdır rus agentidir deməli bunların ösünün bu bir-birilə o Azərbaycan da saray dili əslində rus dilidir. Necə ki rus çarlarının dili fransız dili olan kimi, ingilis dili olan kimi bizdə də deməli bu kəndçi rus kəndlilərinin dili bizdə də saray dilidir. Bax bu bundan misalınızı götürün. Bu saray dili əgər bizdə rus dilidisə necə ola bilər ki, Azərbaycanda türk məktəb açılsın və güya ki Iı, türk dilinə keçirilsin. Bu ancaq o vağ ola bilər ki, deməli rus əlaltıları olan sülalə və rus dilində ı, -ı, danışan sülalə hakimiyyəti götürülsün və onun yerinə ı, deməli türk dilini sevən bir türk gətirilsin. Və mən bunu ı, bunun üçün ı, öz namizədliyimi mən vermişdim prezidentdən namizəd. Burada mənim elmə adam olduğum ə, çox böyük kömək ed ed edəcəkdi xalqımıza ki, mən elmi şəkildə izah edəcəm, nə türk dili rus dilindən üstündür və ə, ruslar ə, bizə öz dillərində məktəblər açma açmaqla deməli bizim həm hakimiyyət orqanlarımızı, ə, həm də ki Ə, xalqımıza bütünlüklə təsir edərək rus dilini Azərbaycan da yayırlar. Və ə, əgər bizim bacılarımız rus dillidirsə, şəxsus ki, ə, bunlar heç vaxt türk dilində nə danışacaqlar, nə də onu yayacaqlar. Lakin qorxulu cəhət ondan ibarətdir ki, ə, bu Sayın Rəcəb tayib verdığım bir az riskli adamdır, qət adamdır. Əslində çay yaraşan bir xüsusiyyətdir. Həm riskli olmaq, həm qət olmaq. Lakin mən bir şeyə e, e, Rəcəb Tayyib Erdoğan-ın eyni zamanda dövlət bağçalıy, eyni zamanda Türkiyə istihbaratına deyirancə bu İlam Əliyev rus ajandıdır. Özü də böyük rus ajandıdır. Ən alçaq ruslara milyardlarla hava pul verən e, və öz var dövlətinin də böyük bir qismini Rusiyaya aparan oğurluq var dövlətin ha. Və eyni zamanda Rusiyadan xariciə daşıyan bir alçağın biridir. Və ona görə də ona inanmasın. Eee Rəcəb Tayberdolan eyni zamanda Dövlət Bağçalı iki dənə e, türkçədə bir-birinə e, kömək edən iki partiya var. E, i̇ki e, partiya başçısıdılar bunlar. Eee bir-birinə çox dostluq münasibətindədir və bunları şüur aparıb e, deməli onların maşınlarına miniyə salıb part partlada bilərlər. Bu Rusiyan əli ilə ola bilər və bu çox realdır. Onu bilin Ruslar kimi olçuq millət eşyərdə yoxdur. Onlar Türkiyədə e, Recep Tayyip Erdoğan'ı və Devlet Bahçeli'ni götürməklə Türkiyənin siyasətini dəyişdirmək e, dəyişdirə bilərlər və e, onu bilin ki Türkiyənin özündə Rus razvedkası işləyir. E, çox güclüdür və onun xüsusi adamları var. Hətta partiya liderləri içində. Ona görə də Sayın Recep Tayyip Erdoğan inanmadığı Rus ajanı olduğu sübut oluna bilən İlham Əliyevə qətiyyə inanmamalıdır. Və e, onu demə ölümünü hətta İlham Əliyev təşkil edə bilər. Adını da qoyar ki, ruslar yəniyə e, düşdü, maşın partladı və s. və e, s. bax belə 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 şeylər gözlənəndir. Ona görə mən Türkiyə istibratına da deyirəm, eyni zamanda Çayın Rəcep Tayyip Erdoğana deyirəm ki, ehtiyatlı olsun, Bakıya gəlirsə, Bakıya gəlsin amma şuraya getməsin. Və Tədbir görmək lazımdır ki, sula bu sularla oğrubaşı sularla, satqın rus ajanları olan satqın sulara mütləq dəvr edilməlidir. Əgər biz Türk birliyi, ölkələr birliyi yaradırıqsa, bunu təşkil eləmək lazımdır. Bax, bu mənim birinci məsələm. Bu vaxt da danışmalı idim birinci növbədə və bu vaxt da danışdım. Sonra ikinci məsələdə Mən e, bu vaksinasiya və koronavirus qadağası barəsində danışmaq istəyirəm ki, bu koronavirus qadağası və vaksinasiya bu belə görünür ki, bu e, təşkil olunmuş, bəlkə də ona deyirlər, insanlar tərəfindən yaradılan virusun e, bir növüdür, amma çox şişirdilər bu bunu şikmək lazım deyil. Əslində e, dünyada koronaviruslar mövcuddur və bu koronaviruslar e, e, elə də qorxulu viruslar deyil əslində. Çünki buna belə bir karantin vəsait təşkil edirsə, mən hətta qəraram ki bu koronavirus yalandan, hətta Amerika nəsinə güyür ki bu yarım milyon adam öldürüb. Mən ona inanmıram. Yo ona görə inanmıram ki mən deyicəm bunun səbəbi nədir bu koronavirusu niyə belə öldürücü eləyibl? Arasında öldürücü deyil. Bu da xroniki boğaz ağrısı və s. yaradan mədə pozğunluğu yaradan bir virusdur. Bu hər yerdə var. Mikroblar var, viruslar var, amma qorxulu deyillər. Bu koronavirus qorxulu virusa heç vaxt aid olmur heç vaxta belə bu bu dərəcədə ölüm zat yaratmır. Bu nəsə yalançı bir şeydir. Bunun səbəbin mən deyicəm nəyə görə ola bilər? Bu belə ki bunu deməli şar kimi üfləyirlər, belə qorxulu bir şeyə çevirdilər. Əslində heç bir qorxu yoxdur. Bu mən baxdım Dastrayt bu İngilistər, Amerikaqlar deyir. Amerikanın Dastraytına bu ölüm sayı hər min nəfərə düşən ölüm sayı deməli 2017-ci ildən 2020-ci ilə kimi dəsrəti amerikanın 8.5-dən 8.8-ə qalxıb yəni statistik fərqi yoxdur 8.5 adam deməli hər min nəfərdən ölüm olub 17-ci ildə 20-ci ildə isə olubdu 8.8 yəni bir az cüzi artma var ə lakin bu statistika statistik hesablama aparanda bu sübut olunur ki bu statistik yüksəliş deyil. Yəni fərq yoxdur. 8.5 oldu ya da 8.18. E, deməli burada e, statistik fərq yoxdur. Və mən onu da deyirəm ki e, e, və buna görə də e, bilisiz İnsanlar hem ölür. Ama hansı koronavirüsü pozitivdir diye onu, o ölümü koronavirüsün adına yazılır. Halbuki onun koronavirüsü dəxli yoxdur. Ee, koronavirüs hem insanlar arasında yayılıbdır ve çok böyle büyük infeksiyon değil, ağır de değil. Daimi e, mövcud olan yüngül, yüngül boğaz ağrısı veya mədə bozunluğu yaradan bir. Ə, xəstəlik. Xəstəlik də deyil. Bu cüz bu, bu sağalır sağalır hələ bir ağır infeksiya deyil. Və ə, bunu ə, koronavirus çox adamda müsbət çıxır. Lab belə 2017-nin götür. Koronavirus onda har hara-hara həsr yox idi. Onda da lab əvvəllərdə də hamı bilir ki, koronavirus bizim boğazımızda, nəfəsimizdə ə qabule qə, edilir və hələ bir infeksiya ağır infeksiya yaratmır. Yüngülvari bir şey yaradır, həmişə də bizdə mövcuddur. Və ona görə mən deyirəm ki, elə kim müsbətdirsə ona demək ki, bu koronavirusdu və öləcək bu və ya ağır infeksiyadır. Bu boş söhbətdir, bu yalandır. Ona görə də buna görə bizim hakimətin əlində imkan çürüb ki, cəmaət evində saxlasın. Bu yalnız onu devirmək üçün xalq hərəkətindən qorxur, ona görə belə eləyir. Onun üçün təfot yox ki, insanlar evdə qalıb məhv olacaqlar deyir cəhənnəm özündür. O bu oğru başıdır. Vorv vor zakon idi, o şeydə Vorzakon deyirlər. İlam Əli Vorzakondu. O o qədər qətillər törədib ki, o qədər pul oğurlayıb ki, müsəlmanların cəmatına divan tutdu ki, cəmat istəyir evdə saxlasın. Budu məsələ. Burda heç bir e, deməli xalq buna qarşı etiraz eləməlidir. Heç müharibədə o boyda insanlar bir-birinə sıx əlaqə dolurlar və yaxud da ki, mitinqlərdə və s. də. Niyə koronavirus artırır? Yalandan artım, artım elan edənlər də bilincə yalandan edirlər. Biyen yəni də deyirəm, koronavirus hamıda var. Çox adam müsbət çıxır ona görə də. Amma o elə bir ağır infeksiya deyil və onun üstünə xəbər. Ürək damar xəstəliyindən ölüb, koronavirus müsbətli deyirlər koronavirusdan ölüb. Düzdür. İnsanlar böyrəkdən öldürülür, ürəkdən öldürülür, hamısını koronavirus üstünə yayıb şişirdilər. Bu beynəlxalq qələmdə nəyə görə bu e, bu da şişirilir. Lap Amerika da daxil ol, olmaqla. Siz onu bilin ki, bu international, bu global e, korporasiyalar dərman dərman buraxma üçrə olan korporasiyalar. Dünyada ən böyük var dövlət qazanan korporasiyaların biri, həm də ki bu türklər kürəsəl deyirlər də, karbelə korporasiya. Biz qlobal deyə bilərik. Qlobal daha yaxşı sözdür. Qlobal korporasiyalar qazan cəld etmək üçün bir şey yalandan şişirdirlər. Çora başlayırlar ona uyğun eee eee vaksin buraxırlar vaksin. Bu türklər ona aşı deyirlər. Vaksin. Halbuki e, bilirsiz bu burada bu bəzi infeksiyanı şişirdib vaksin buraxıb təxminən vaksinasiya eləmək bu məsələ inandırın bu trilyonlarla pul deməkdə trilyon yox 100 milyard yox trilyon. Və ona görə də e, Deməli, burada qlobal korporasiyalar, dərman dərman buraxan korporasiyalar həddindən artıq dərəcədə varlanırlar. Hətta bu korporasiyaların bəzisi multi milyard dollarla da bağlıdır. Məsələn, Bill Gatesin özü ilə özü ilə də bağlıdır. Mən Bill Gates haqqında müəyyən şeylər deyəcəm sizə. Bill Gates pul qoyur. Eləcə də başqa milyarderlər pul qoyurlar vaksinasiya birlirlər ki, hamsı qorx, hamı qorxusundan vaksinasiya verəcə. Hətta dövlətləri məcbur edirlər ki, məcburi vaksinasiya etəsinlər. Deməli, hətta fikir versiniz indi deyirlər ki, vaksinasiya knişkası çıxmamalıdır ki, sən onu özünlə götürməsə və sübut edəməhsə bəli, sən vaksinasiya yolumsan. Bu onu göstərir ki, deməli xalqı məcbur eləyirlər ki, hamı hamının o kitabçası olsun ki, mən vaksinasiya eləmişəm bu tarixdən. Baxsan hamısı xarici təşkilatlardır. Amerika o vaksin buraxır, İngiltərə, Fransa, Çin, Rusiya. Amma mən sizə deyim ki, bunların əvvəla vaksin yarımçıq müalicədir. O vaksin e, yəni deyim, mənim ə məşğul olduğum sahə olduğuna görə bu adaptiv immünoloji. Mən 90% də deyirəm ki, vaksin belə primitiv metoddur. Bu birmillər o vaksini gəki yerdilər antijeni, o nətarə eh antibadı bədəndə hazırlayır. Onu birmillər ki, bax bu yol, bu molekullar yol nədən ibarətdir? İndi zahil elədiklər yol tamamilə səhvdir. Mən onsuz da deyirəm və Be, belə olan hallarda bu indi bu dəqiqə 6 milyon əhəmin kompaniyalar məcbur elilər ki cəmaатda kitabçı olsun ki sən vaksinasiya olunmusan yoxsa yox. Və vaksinasiya olmaq o deməkdir ki deməli sən o vaksinin pulunu verib özünə vaksinasiya elətdirmisən ya dövləti dövlət verirsə bəzi böyük ölkələrdə o dövlət də alırdı. Yalandan deyək ki xalqa bir belə pul vaksinasiya havaya elətdirdim amma plus silillər və böyük korporasiyalar buradan qazanır. Xalq bunların əlində bilsən o təcrübə siçanı kimi şeydir. Bu pul, böyük pullar olan yerdə məcbur edirlər xal xalqa elə yalançı vaksinasiya aparırlar və kitabça istirlər hətta ki 100% o vaksinasiya vurulsun və cəmaət onun pulunu ödəsin. Əsas pul məsələsidir gə hökumət ödəsin, sonra silər onu başqa adlarla. Bax belə yalanları dünya üzrə eləyirlər ki, pul qazansınlar. Və mən sizə onu demək istəyirəm, Və nə qədər vicdansız hakimiyyət var, bizim hakimiyyət kimi. Həmin o cinayətdə iştirak eləyir. Bu iqtisadi öz xalqının əleyhinə olan iqtisadi cinayətdir. Sizin andıram ki, o vaksinasiyalar nədən ötürüdü, o da bilinmir bilinmir ki bu koronavirus düşündüyü yoxsa insanları sterilizasiya məsələn deyirəm etmək ki, adam, üçün ki ata uşaqları olmasın. Nəyə görə edəlirlər? Dünya halısının sayını azaltmaq üçün. Və burada çox bizliklər var. Burada çox belə qlobal insanları e, o eksperimental heyvanlara çevirmək məsələsi var. E, mən sizə deyirəm ki mənim işim həddindən artıq maraqlı olduğuna mən Bill Gatesi o follow eliyirdim bu Twitterdə. Mən onun haqqında yazdım ki, öz işimin yeniliyi haqqındakı, bəlkə o məni finans finansirov hoteləsin mən öz işimi görüb. Və mən bu yeni məlumatı yazanda fikir verisiz Bill Gates-in marağına baxın. Deməli, o 1-2 dəfə yazılandan sonra o başladı məni follow eləməyə. Deməli, Bill Gates milyonlarla addan fo e follow edir, amma Bill Gates heç kəsi, e yəni çox düz adamları, deməli, seçir və onu follow edir. Yəni ardıcılıq olur. Məsələn, Bill Gates sənin ardıcılığın olursa, bunun mənası çoxdur. Siz onu bilin. Bir vaxt sən Bill Gates-in ardıcılığı olursan Twitter. Bir də var. Bill Gates sənin ardıcılığın olur. O onu göstər ki, onun marağı var səndə. E vaxtını sənə sərf elib səni e, ardıcıl. Mən bax burada bir saat bunu göstərəcəm. Mən bunu e, öz e-mailimdə e, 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 e almışam. E, burada e, deməli bu tarixi budur. Siz baxa bilərsiniz. Mən bunu yaxından göstərəcəm. Oktyabr 9 2014 8:22 PM-dən Bill Gates məni follow eləyir. Yəni Maraxanı məndən başlığı baxmağa ki mən nə, nə yazacağam, nəpolacağam. Yəni məni fol edib, mənim ardıcılığım oldu. Sözsüz ki belə adamlar çox barmaqla, saylarla adamlar, belə Bill Gates həvəsi yoxdur ki kimsə e, ardıcılıq olsun. Bax mən e, Bill Gates şəklinlə bu e-mailı aldım ki Bill Gates məni fol edir. Yəni mənim ardıcılığım oldu. Bax mən onu sizə göstərərəm. saxlayıb baxa bilərsiz. Yenə yəni də deyirəm. Sonra mənim işim deməli bu yalançı müalicəni, bu vaksinasiyanı yoxa çıxartmaq olduğuna görə mənim işim onu o deməli mənim sap texnologiyam, super antibodi texnologiyam bu e, vaksinasiyaları, aşıları hamısını yoxa çıxardacaq. O qədər böyük, güclü e, deməli e, soft texnologiya elə bir güc, gücə malikdir. Bunun əsasında duran ona görə bu güc də olur ki, mən tapmışam ki, adaptiv immunoloqiya, immunoloqiya bədəndə mexanizmlər nə tərişdir. Bu indiki o, malaklar immunoloqiyanın yazığı kimi deyil. O tamamilə başqa bir e, sxemlə işləyir. Özdə onu mən tapmışam. Heç kəs də e, tapa bilmir hələ ki. Mən onu 2 Dünya Konqresində sübut eləyəndən sonra müəyyən faqlarla hamısını açmadım sekretimi. Mən yenə də sizə deyirəm, bax məni e, finansirovot eləmirlər, mənim işimi görüm. Mən də bilirsiniz sözün açığı istəyirəm ki, o həmin avtor istivanı mən saxlayım ki, mənim gələcək yaşayışıma e, öz ağlımın məhsulu olduğuna görə də Məyə gədə pul mənə gəlsin. O avtorluquna, o saxtçılığı deyirsən, nə deyirsən? O məndə saxla, saxlayıram deyirəm, mənə qoymurlar onu ki, mən işləyəm. Ona icazə istəyirlər, hamısını özlərinə götürsün.